Tənliklər mövzusunu ən yaxşı keçəcəyik biz Talıbovdan. Yəni niyə Talıbov? Hər seminarın əvvəlində geniş-geniş danışıram. Bu dəfə başınızı çox yormayacağım. Doğrudan da sadədən mürəkkəbə doğru riyaziyyat öyrənmək istəyirsinizsə, mən həmişə demişəm ki, stol üstü kitabınız Talıbov olsun. Çünki Talıbovda dərslərin ardıcıllığı da o şəkildədir. Çalışmalar da o şəkildə verilib. Testlər, çalışmalar sadədən mürəkkəbə doğru. Və məndən sizə məsləhət istəyir miq olsun, istəyir sertifikasiya olsun. Öncəliyiniz Talıbov olsun. Niyəsini imtahandan sonra bilərsiniz. Yəni, ən azından sonra peşmançılıq çəkməyin ki, ay, gərək doğrudan da bu kitaba üstünlük verərdim. Yey deyirəm, sadə tənliklərdən başlayırıq. Sonra nisbətən daha çox mötərizəli tənliklərə keçəcəyik. Bu müəllimləri qəbul etmək vaxtımıza almış. Deməli, sadə tənliklər asandır. Ona görə olan hamısını izah eləməyəcəm. Səhifə neçədir? Köhnə nəşrin PDF-idir. Məndə burada hal-hazırda olan. Tənliklər mövzusu dərs 24. Mündəricətlə baxa bilərsiniz. Dərs 24 burada köhnə nəşrdə səhifə 65-də. Deməli, dedik ki, sadə tənliklər 2 vur 2 üstə gəl 3 bərabərdir 13. Lap sadələrlə niyə başlayırıq? Çünki həmişə istəyir dərslər olsun, istəyir seminarlar olsun. Sadədən mürəkkəbə izahı sevirəm. Çox rahat bir tənlikdir. Biz nə demişik? Demişik ki, yadınızda tənlikləri belə saxlayın ki, əməllər sırasında neynirik? Biz normal misalları əməllər sırasında həll eləyəndə deyirik ki, həmişə birinci Bir sesde problem var. Mənim səsim rahat eşidilir. Bəli, müəllimə. Əla səsdir. Deməli, əməllər sırasını həll eləyəndə neynirdik? Birinci həmişə belə bilirik də vurma, bölmə, toplam. Daha doğrusu mötərizədə vurma, bölmə, toplama çıxma bu ardıcıllıqla mötərizə bitdi. Mötərizədən sonra yenə də eyni ardıcıllıq. Yadınızda qalsın, tənliklər əməllərin tamam əksidir. Tənliklər əməllərin tamam əksidir. Yəni nömrələmə təzə-təzə tənliklərdə çətinlik çəkirsiniz, nömrələmə üsulu gedin. Sonra zaten nömrələməyə ehtiyac qalmayacaq. Deməli, əməllərdə normalda birinci vurma, sonra toplama eləmir deyik. İndi biz onu geriyə gedirik. Birinci tənlik oldu ona görə. Birinci toplamanı, sonra vurmanı edirik. Toplamanı necə? Yəni düşünürəm ki, hansı ədədin üzərinə 3 gəlsəydim, 13 edərdi. Onun üçün nə etməliyəm? 13-dən 3 çıxıram, 10. Sonra isə ikinci əməl. 2-yi hansı ədədə vursa, 10 edər, 10-u bölürük 2-yə 5. Yəni deyirəm bu asan tənlikdir. Deyəcəksiniz ki, məsələn burada bu nömrələmə o qədər də adama əlverişli deyil. Daha uzun mötərizəli tənliklərdə bu izahın sizə necə rahat olduğunu indi anlayacaqsınız. Məsələn başqa birinə keçək. Üçüncü testə baxaq çalışmaya. 35 çıx 4 vur x bərabər də 19. Deməli, yəni deyirəm normalda birinci vurma sonra çıxma əməlinə baxmalı deyildik. Kimsə qoşula bilir. Niyə qoşula bilirlər? Deməli, burada birinci əməllərdə vurma sonra çıxmayıcı biz tənlik olduğuna görə tamam əksi baxırıq. 35-dən hansı ədədi çıxsaq 19 edər. Belə düşünürük. Onun üçün 35-dən çıxırıq 19-u. 16. Yəni 35-dən 19 getdi. 4-ü hansı ədədə vursaq 16 olar. 16 böl 4 bərabərdir. 4. Əla çat açıqda şadam. Cavabları yazsanız görəcəm. Super. Sonra gəlin elə mötərizəllərdən başlayıq. Çox sizi yormayayım. 25-dən başlayırıq izahı. Mən 25-i böyüdürəm. Bab 25-ci tənliyə zəhmət olmasa hamı baxsın. Çünki sadə tənliyə vaxtımızı itirmişsiniz. İki səslər.
Əlavə səslər olmasın. Üstə gəl 7 bərabər 11. Bayaq nə dedim? Biz normalda əməllər hər hansı bir misalı həll edəndə gedirik mötərizənin içərisinə baxırıq. Mötərizənin içərisində birinci vurma, sonra toplama, sonra çıxırıq çölə. Çöldə bölməni, toplamanı həll etmirik. Ardıcıllığı gördünüz necə yazdım? 1, 2, 3, 4. İndi tənliklər əməllərin tamam əksidir. Yəni normalda mən sizlə razı. Bunun həll yolu belədir. Daha doğrusu bütün təlimçilər bu şəkildə verir. Uzun-uzun yazılı şəkli verirlər. Sinifdə başa salanda mən sizdən razı o şəkildə öyrədim uşaqlar. Amma imtahandasınızsa və sizdən həll tələb olunmursa, bilirsiniz ki, imtahanda zamanla yarışırsınız. Bizə də lazımdır ki, cavabı tez bazar yazıb, düzgün cavabı tapaq. Düzdür? Ona görə neyləyirik ən rahat? Bak, bu üsulu yadınızda saxlayırsınız. Tənliklər, əməllərin tamam əksidir. Yəni, birinci bu, çöldən başladıq. Bayaqki 1, 2, 3, 4-ü tamam əksi sıralayırıq. Sonra çöldəki bölmə. Keçirik mötərizənin içərisində. Vurma toplama yox, toplama sonra vurmaya baxırıq. Yəni birinci hansı əməldir? Hansı ədədin üzərinə 7 gəlsəm 11 edər. 11-dən 7 çıxıram 4. Düzdür mü? İndi ikinci. 208-i hansı ədədə bölsəm 4 edər. Bunun üçün neyini yedik? 208-i bölürük 4-ə. 52. Üçüncü. Hansı ədədin üzərinə 2 əlavə etsək 52 edər. 52-dən 2 çıxırıq. 50. 2 də getdi. Dördüncü əməl. 5-i hansı ədədə vursaq 50 olar. 55-ə bölürük. 10. Bitti. Yəni hər dəfə uzun-uzun tənlikləri köçürməyə ehtiyac yoxdur. İyirmi altıncı testə baxaq gəlin. Tənliyə baxaq. Deməli 75 üstə gəl 4 vur. 2 2 üstə gəl 1 çıx 5 bərabərdir 98. Düzdür mü? Nömrələmə üsulu çox köməyimizə gələcək. Deməli baxıram ki normalda yedirəm. Biz mötərizənin içərisində vurma, toplama, vurma. Sonra toplama çıxma getməli deyildik. Burada deməli tamam əksi gedirik. Birinci bura 1, toplama 2, vurma 3. Görürsünüz vurma bölməni saldıq axıra. Keçdik mötərizənin içərisində. Mötərizənin içərisində toplama sonra vurma. Yəni hansı ədəddən 5 çıxsam 98 edər. Bunun üçün 98-in üzərinə 5 əlavə edirik. Bu bizə verir 103. İkinci, 75-in üzərinə nə əlavə etsəm, 75-in üzərinə nə əlavə edib ikinci əməl 103 alınır. Bunun üçün 103-dən çıxırıq 75. 5-i. Bu bizə verdi 28. Götürüz. 75-in üstündən biz niyə xətt çəkirəm? Hansı ədədlərdən istifadə elədimsə onları yavaş-yavaş çıxardırıq. Üçüncü, dördü. Hansı ədədə vursam 28 olar? 28-i bölürük 4-ə. 7. Keçdik dördüncüyü. Hansı ədədin üzərinə 1 gəlib ki 7 alınır? Onun üçün 7-dən 1 çıxıram. 6. Daha sonra 5-ci 2 vur x bərabərdir 6. Yəni 2-yi hansı ədədə vurub ki 6 olub? 6 ilə bölür 2. Cavab C oldu. 3. Bu şəkildə çox rahat və asan cavabı tapa bilərik. Keçək 27-ci. Amma yedirəm. Çata çıxdı. Məndən test tapsanız çox sevinərim. Böl 5, üstə gəl 4, çıx 12, bərabərdir 37. İki dənə mötərizə onda neyini yiyəcəksiniz? Mötərizələri birləşdirin. Bak, bu üsulu yadınızda saxlayın. Bak, bu bizim bir mötərizəmiz. Bu şəkildə mötərizəni birləşdirin. O zaman siz kiçik mötərizə, böyük mötərizəni çox rahatlıqla seçə biləcəksiniz. Yenə kənarda bir vurma var, bir çıxma var. Deməli, mən biri bura yazıram, ikini bura. Sonra böyük mötərizəyə baxıram. Böyük mötərizədə bölmə toplama var. Toplama sonra bölmə. Keçdim içərdəki mötərizədə vurma var, çıxma var. Düzdür mü? Çıxma, sonra vurma. Yəni 6 əməlli bir dənə tənliyimiz var. Neyləyirik? Birinci əməl. Hansı ədəddən 12 çıxsam 37 dolar. Mən üçün 37-in üzərində 12. Yəni, hər dəfə uzun uzun o tənliyin şərtini köçürməyə ehtiyac yoxdur. Zaten yedirəm imtahanda vaxtla yarışırsınız. Deməli 37 ilə 12-dən istifadə etdim. İkinci 7 vur. 7-ni hansı ədədə vurub? Cavab 49 al. 49-u bölürük 7-yə cavab olur. 7. Üçüncü. Hansı ədədin üzərinə 4 gəlib ki 7 alınır. Onun üçün 7-dən 4 çıxıram. 3. Düzdür mü?
Dördüncü, hansı dədir 5-ə bölsək? Hansı dədir 5-ə bölsək? 3 alınır. 3-ü 5-ə vurarıq. 15. Sonra 5-ci əməl hansı dəddən 7 çıxsaq 15 alınır. 15-ün isə 7 gələrik. 22 və sonuncu 2 vur x bərabər. Deyirəm ki 2-ni hansı dədə vurub ki 22 alınıb. 22 2-yə bölərik 11. Cavab oldu 11. Axşamınız Seray müəllim, gözəl müəlliməm, necəsiniz? Axşamınız xeyir, şükür, yaxşı, siz necəsiniz? Sağ olun, mən sizi gözləməkdən gözlərimi saralıb imtahan çatıb. Yaxşı olacaq, narahat olmayın, çatdıracağıq inşallah. İnşallah, müəllim. Hələ vaxt təyin edəməmişsin, müəllim, bizlə. Siz hansı gruptu? Kəmalə müəllimə. Siz mənim ola şəxsdə yazarsınız. Mən yenə deyəsəm Yaş. ailəm qatdı. Fərdi. Pərdi, hə, yazarsınız deyərəm cədvəli. Salam mənim, axşamınız xeyir olsun. Salam, axşamınız xeyir. Ya, bu biraz geç girdim, müdürü sayın girə bilmirdim. Zoom'da nəsə problem var idi. Bəli, bölüm. Eybi yox. Hər zaman 4-5 tənliyin həllinə baxmışıq hələlik. Onlardan bir iki dənə başa salardız da. Bunlar mən yadıma çıxdım. Uzun tənlikler, çok mötərzəli Bəli. tənlikler. Onları mən rahat işleyebilirim mənim. Yani Al, süper. Maksimum mən burada MİQ istəyir MİQ olsun, istəyir sertifikası ya da şagirdler olsun, fərqi yoxdur. Çalışdığım yedirəm, vaxta ekonomiya eləyib, biraz o hər dəfə uzun-uzun şərti köçürməməyi bizim məsləhət bilirəm. Ki bu lövhədə yazıları silim. Hə, bir dənə baxaq. 3 mü 2 mü tərzəli 30-a baxaq 28-in cavabı 5. Oldu. Məsəl üçün baxaq 28-ə. Deməli 69 çıx 50 üzərinə 92 çıx 16 vur 2 böl 6 bərabər 17. Deməli yenidən nömrələmə üsulu ilə birinci mötərizəni görürsünüz. Bax, bu böyük mötərizə. Bu da bizim kiçik. Eləyə bilərik mi onu? İcazə verirsiniz mi? Necə? O elə bir deyirsiz 28'den bir eləyə bilərik mi? İcazə verirsiniz mi? Belə səsli şəkildə səhvimiz düzümüz də bilərik də. İcazə verirsiniz əgər. Bilmək olar. Onlar siz belə deyin, mən bir-bir onsuz da hamısını izah eləyirəm. Bu səsləri Bilmirəm. aldıram ki, əlavə səslər müdavimləri narahat eləməsin. Aynen. Siz işləyin, axırda cavabı mən deyirəm. Əgər səhv olarsa problem deyil. Təzədən yenidən izah eləyərəm, narahat olmayın. Deməli, 28-ci testdə bizdə bir dənə çöldə var. Ən xaricdə 69 çıx. Deməli, bu 1-dir. İkinci mötərizədə toplama da var, bölmə də var. Bax, həmişə səhv salınan bu hissədir. Toplama da var, bölmə də var. Düzdür mü? Normalda əməllərdə bölməni, vurmanı edib sonra toplama çıxmaya getmirik. Burada 10 əksi gedirik. Toplama, sonra bölmə. Və keçirik içəri mötərizədə yenə çıxma, sonra vurma. Birinci əməl 69'dan nə çıxıb ki 17 alın. Onun üçün birinci 69'dan tənliyi düz köçürmüşəm. 52 çıkıp 17 alın. Aha, 69'dan 17 çıxırıq, 52. Keçirik ikinci. İkinci də deməli, 2'de bizə nə deyir? 50'nin üzərinə nə əlavə edib ki 52 alınıb? 52'den çıxırıq 50'ni 2. 52. 17 ve 69 getdi. 50 de getdi. Üçüncü. Hansı dədə 6'ya bölüb ki 2 alınıb? Onun için 2'yi 6'ya vururuq. 12. Məlim 2 12 Dördüncü. 92'den hansı dədə çıxsaq 12 alınır. 92'den 12 çıxırıq. 80. Ve beşinci sonuncu əməl. 16'yı hansı dədə vurub ki 80 alınıb? 80.16'dan Öbürü 80. 16'ya cevap oldu. Evet. 5 düzdü cevaplar. Selam, akşamınız xeyir. Deməli. Məsəl üçün 32'ye baxaq. Niyə 32? Çünki 3 mötərizəlidir. Bəli, bu 3 mötərizəli laf 5'i de olsun. Sadece olarak bu sağdan sola doğru şərtə baxa baxa biz şey istəyir. Məsəl üçün bölməzsə vuracağı
Toplama da çıxacaq, çıxmazsa üstə gələcək də. Onu nəzərə alaraq, bu qaydaya uyğun olaraq, səhv mi deyirəm, bilmirəm, düz mü deyirəm. Toplamada həmişə çıxırıq, vurmada da həmişə Bəli. bilirik. O düzdür. Amma Bəli. bölmə və çıxmada biraz ehtiyatlı olmaq lazımdır. Bölmədə el ola Hayır, bilər ki, vurma el ola bilər ki, ya bölünəndir yoxsa böləndir. Məsələn, çıxmada azalandır yoxsa çıxılandır. Onlara aydındır nümunələr izah eləyəcəm, narahat olmayın. hayır. Bak, bu birinci mötərizə. Bak, çalışın, məndən sizə məsləhət bu mötərizələri birləşdirin. Çünki onda yedirəm. Bak, bu şəkildə işimiz asan da olur. Demə bir dənə çöldə nə qaldı? Böl 4. Bu birinci əməl. İçəri mötərizədə, ikinci böyük mötərizədə çıx vur var. Deməli 2 budur, 3 budur. Ondan sonraki mötərizədə böl də var, topla da var. Deməli 4, 5, 6, 7 bu şəkildə. Deməli birinci 3-ü vurduq 4-ə. 12. Yəni müəyyən müddətdən sonra siz hər dəfə misal yazmayacaqsınız. 3 vur 4, 12. İkinci hansı ədəddən 6 çıxsaq 12 edər? 12 üstə gəl 6. 18. Üçüncü əməl. Hansı ədədi 3-ə vurub ki 18 olub? 18-i 3-ə bölürəm. 6. Dördüncü əməl. Hansı ədədin üzərinə 5 gəlib ki 6 alınıb? 6-dan 5 çıxıram. 1. Beşinci əməl. Hansı ədədi 2-yə bölüb ki 1 alınıb? 1-i vururuq 2-yə. Bu da bizə verir 2. Altıncı əməl. Hansı ədəddən 78 çıxsaq 2 alınar? 2-nin üzərinə 78 gəlirik da. Hansı ədəddən məhsul hissə qarşıdadır, görürsüz? Hansı ədəddən 78 çıxıb ki 2 alınıb? 78-in üzərinə 2 gəlirik. 80. Və sonuncu 8 vur x bərabərdir 80. Yəni bunları hamısından istifadə elədik. 8-i hansı ədədə vursaq 80 olar. Onun üçün 80 bölürük 8-ə, cavab olur 10. Bitdi. Bu şəkildə yediyirəm. Mən bilirəm uşaqlara yəni bu şəkildə öyrətmək, onlar dəftərdə həll yolu yazmalıdır, ardıcıllıq yazmalıdır, amma ən azından bu üslubu bilsələr vaxta biraz ekonomi eləmiş olar. Var bir dənə baxın burada neçənci izah eləyim. 34-ə baxaq. 34. Deməli burada yenə biraz böyüdək. Aha, 34-də. Bu bizim birinci mötərizəmiz. Buradan bura qədər ikinci mötərizəmiz. Buradan bura qədər də üçüncü mötərizəmiz. Düzdür. Yenə yəni də nömrələmə. Nömrələmə zamanı bizim ən çöldə bir dənə tək qalan Talıbov kitabdır. Bəli. Deməli vur 3. Bu birinci. İçəri mötərizədə bölmə toplama var. Tənliyik əməllərin əksidir. Yəni toplama sonra bölmə. Daha sonra toplama, çünki burada zaten o biri mötərizədə başqa əməl yoxdur. Daha sonra isə çıxma vurmadsa çıxma, daha sonra vurma. Yenə 6 proses var burada. Birinci, hansı ədədi 3-ə vurub ki 60 olub? Onun üçün nə eləyəcəyik? 63-ə böləcəyik 20. Bu getdi. Salam, şükür, yaxşı, siz necəsiz? İkinci, hansı ədədin üzərinə 14 əlavə etsək 20 alınır? Onun üçün 20-dən 14-ü çıxırıq 6-a. Üçüncü, hansı ədədi 8-ə bölsək 6 alınar. Bunun üçün 6-yı vururuq. 8-ə 48. Dördüncü, hansı ədədin üzərinə 36 əlavə etsək 48 alınar. 48-dən 36 çıxırıq 12. Və bayaq dedim, toplamada həmişə çıxılır. Vurmada da həmişə bölünür. Amma çıxmada biraz ehtiyatlı olmaq lazımdır. Misalı bu şəkildə. Əgər yəni o sizi çaşdırırsa bu şəkildə beyninizdə özünüzə sual verin ki, 76-dan nə çıxıb ki 12 alınıb? 76-dan nəsə çıxıb? Yəni 76-dan kiçik bir ədəd çıxıb ki cavab 12 alınıb. Düzdürmü? 76-dan 12 çıxırıq. 64. Və sonuncu əməl 8-i hansı ədədə vurub 64 olub? 64-ü 8-ə bölürük. 8. Cavab oldu 8. Düzdür. Əla. Cevapları okuyorum burada. Süper. Baxaq, baxaq 37'ye. 37. testte yine bu bizim birinci mötərizəmiz. Daha sonra bu bizim ikinci mötərizəmiz. Bu isə üçüncü mötərizəmiz. Yəni nömrələyək. Nömrələr necə yazırdıq? Deməli vur 4. Kənarda zaten bir dənə odur. Başqa əməl yoxdur. Sonra üstə gəl.
Çıx böl, birinci çıxma, sonra bölmə, bu isə beşinci. Deməli, o zaman neyini yirik? Hansı ədədir 4-ə vursaq 56 olar. Onun üçün 56-dan 4, 56-yı 4-ə bölürük, 14. İkinci, hansı ədədin üzərinə 12 əlavə etsək 14 olar. 14 çıx 12. 2. Üçüncü, hansı ədəddən 3 çıxsaq, bax, hansı ədəddən 3 çıxıb cavab 2 alınır. Artıq burada topluyoruz. 3 ile 2'yi topluyoruz. 5. Dördüncü de hansı dedi 7'ye bölüp ki 5 alın. 5'e vururuz 7'ye. 35. Ve sonuncu hansı dedi üzerine 27 ilave edip ki 35 alın. 35'ten 27 çıkarak cevap olur 8. Bitti. Daha sonra tamam. 38. testin cevabını siz yazdınız, zahmet olmasa. Sonra ben izah edeceğim. Sesler bağlayacağım, hiç kime müdahale edemezsin diye. 38. testin bize cevabı. Zahmet olmasa özür yazırsınız, qeyd edirsiniz. Sonra ben cevapları okuyandan sonra ben izah vereceğim. Sesler. Çatın oldu diyorsun. Niye? Cevaplar. Ne farklı farklı cevaplar gelir. Şu cevaplar da var. Ay Allah. O zaman izah veririm. Cevap 9'du bəli. Deməli bu bizim birinci mötərizəmiz. İkinci mötərizəmiz. Bu da üçüncü mötərizəmiz. Düzdür mü? Deməli dedim ki birinci kənarda toplama da var, vurma da var. Bak, demək olar ki ən çox müəllimlərin elədiyi səhv budur. Tənliklər, əməllərin əksidir. Biri bura yazırıq, ikini vurmaya veririk. Sonra keçdik böyük mötərizədə. Bak, bu böyük mötərizədə görsünüz bu hissəni. Aha. Deməli, böyük mötərizədə bir dənə böl 7 var. Deməli, bu üçüncüdür. Sonra ondan sonraki mötərizədə toplama vurma var. Deməli, 4 buradır, 5 bura. Sonra yenə 6, 1, 2, 3, 4, 5, 6, bu da olur 7. Deməli, birinci ilə başlayaq. 25-in üzərində nə əlavə edib ki, 35 olub. Bunun üçün 35-dən 25 çıxırıq, 10. Düzdür mü? İkinci, hansı dədə 2-yə vursaq 10 olar. 10 bölü 2, 5. Üçüncü, hansı dədə 7-yə bölsək 5 olar. Bunun üçün 5-i 7-yə vururam, 35. Dördüncü, hansı ədədin üzərinə 5 əlavə etsəm 35 olar, 35-dən 5 çıxıram, 30. Beşinci, üçü hansı ədədə vurub ki 30 olub, 30-u 3-ə bölüb 10. Altıncı, hansı ədəddən 8 çıxıb ki, məchul qabaqdadır. Hansı ədəddən 8 çıxıb ki 10 alınıb, onun üçün 10 üzərinə 8 əlavə edirik, 18. Və sonuncu 2. Hansı ədədə vurub 18 olub? 18 bölü 2 bərabər 9. Yəni mən hələ burada təsəvvür edin, izah edirəm. Siz bunu səssiz şəkildə özünüz yalnız yazsınız. 3-4 mötərizəli, 5 mötərizəli tənlikləri 30-40 saniyə ərzində həll eləmək olur. 30-40 saniyə, heç bir dəqiqə olmur.
Allah. Onda baxaq. Birinci siz işləyində zəhmət olmasa nə olar ki? 39-u. Sonra mən izah verim. Cavablar. Yuxarıda yəqin ki cavablarda səhv, məsələn 6 cavabı var idi, 4 cavabı var idi. Yəqin ki onlar səhvlərini başa düşdü deyə düşünürəm. Allah, cavablar artıq gəlir. Diqqətli deyilsiniz. Allah. Bu cevaplar var. Bir de deyirəm, deməli birinci mötərizələr bu şəkildə birləşdirin ki, bilin ki, bu hansı mötərizənin əvvəldir, hansı mötərizənin sonudur. Deməli, çölde vurma toplama var. Toplama vurma. Bu getdi. Keçdik ikinci mötərizəmizə. Toplama sonra bölmə. Burada isə çıxma sonra vurma. Bu şəkildə qeyd elədik. Deməli, birinci hansı ədədin üzərinə 17 gəlsək 49 olar. Onun üçün 49-dan 17-ni çıxırıq. 32. Bu bir getdi. İkinci hansı ədədi? 4'e vurub ki, vur 4, 32. Demek onun için ne yeri? 32'nin 4'e bölürük, 8. Keçdik üçüncü əməl. Hansı ədədin üzerine 6 əlavə edib ki, 8 alınıb, 8'den 6 çıxırıq, 2. Dördüncü əmələ getdik. Hansı ədədi 8'e bölük ki, 2 alınıb. Onun için de 2'yi 8'e vurur, 16. Beşinci əməl, 56'dan. 56'dan hansı ədədi çıxıb ki, 16 alınıb, 56 çıxıb 16, deməli 40 çıxıb. Və sonuncu 4 vur 2-ız bərabərdir 40. Yəni 4-ü hansı ədədə vurub ki 40 alınıb, üçü də 40-ı 4-ə bölürük. Cavab olur 10. Yəni cavab 10 yazanlar doğruydu. Əla. Yaxşı. 40-cı çalışmaya baxaq. Təndiyimiz. Akşamınız xeyir arzu Axşamınız xeyir. müəllimə. Bir dənə bu Talıbov kitabını işləsək var ha müəllimə. İmtahanda nəticəmiz yaxşı olacaq mı? Yəni Hansı imtahan? məsələn Mix sertifikasiya. sertifikasiyada Sertifikasiyada tək Talıbov işləməklə, tək Talıbovu mükəmməl işləməklə 10, 25 testdən tək Talıbovla 21 düz yaza bilərsiniz. demək müəllimə, sertifikasiya üçün bunu Talıbovdan əlavə də kitab işləmək lazımdır ki. Həndəsə burada yoxdur. Bir dənə həndəsənin suallarıdır ki, həndəsə Talıbovda yəni verilmiyib ona görə. Amma tək Talıbovu oturdunuz, mükəmməl şəkildə işlədiniz. MİQ üçün yox. Sertifikasiya üçün deyirəm, rahat 21 düz yaza bilərsiniz. O 4 dənə saxlayıram həndəsə. Çünki məsələn burada üç bucaqlara aid, həndəsənin əsas anlayışlarına aid Çünki suallar yoxdur. bilirsiniz necə müəllimə? Məsələn, bizdə kursda müəllimlər deyirlər ki, güya bilmirəm, 3-cü, 4-cü sinifin namazlığını işləyin, bir də məktəb kitabında. Məktəb kitabında elə bir şey yoxdur, birinci işləyək. Həm də illərdir işləmiş, sinif də aparmamışam, söhbət ondan getmir. Dostu, bilirəm Talıbov. ki, bir dənə Bir tane Talıbovu Talıbov'un işləsəm, 21 düz, 21 düz ama yeniden bir tane Talıbov'un mükemmel bilersizse 21 düz belli yazabilirsiniz. məsəl Talıbov üçün, indi sizin neçə mövzudur? Yani keçirsiniz, Allah razı olsun. Bugünkü günə kimi görürəm ki, yani sayfa 65'ten yani işleyirəm, düzüm çoxdur da, yani işleyebilirim. Yani tekrar yine de onun üstüne gedirəm, işleyirəm. Ne Allah. bileyim, böyle olsa Allah. Bir de ki, müəllimə, təqribən imtihan ne vaxt olar? İyulda olar, yoxsa avqustda? Valla Kəsilənlər birisi istiyor. avqustda oldu, birisi iyunda oldu, ya yani iyulda olur, ya yani yeni bilmək olmur da onu imtihandan bir ay qabaq İyundadır, dedim. mənim iyundadır. Biz iyunda kəsilənlər Ona göre ha, ha. iyunda kəsilənlər iyunda olacaq, hə? Bəli.
Kitabın yenisi belki 2020. Bu PDF hal-hazırda 2017, 2018 nəşrdə, amma 2023-cü il nəşri də var. Cavab düzdür, 40-da cavab ki qeyd eləmişsiniz, amma yenə də izah verirəm. Mə bu bizim birinci mötərizəmiz. Bu bizim ikinci mötərizəmiz. Bu üçüncü mötərizəmiz. Bu da dördüncü mötərizəmiz. Düzdür mü? Çöldə bir dənə qalıb, böl 19. Heç nə yoxdur. Deməli, birinci əməl budur. Keçdik ən böyük, ondan sonraki mötərizəyə. Burada bir dənə 42 çıx var. Başqa bir şey yoxdur. Ondan sonraki mötərizədə isə bir diqqətlə baxsanız, burada da ancaq böl 6 var. Daha sonra digər mötərizədə isə böl üstə gəl 4 vur 5 var. Üstə gəl 4 vur 5. Deməli toplama sonra vurma. Düzdür mü? 1, 2, 3, 4, 5. Bu 6, bu da 7. Birinci 2 nə vurduk? 19'a 38. Kitabın üst sayfası zəhmət olun. Aha göstərirəm. Bir dəqiqə səbirli olun. 2 vur 19, 38. İkinci 42'dən hansı ədəd çıxsaq 38 alınır. 42 çıx 38, 4. Üçüncü hansı ədəd 6'ya bölsək 4 edər. 4 vur 6, 24. Dördüncü hansı ədədin üzərində 4 əlavə etsək 24 olar. 24'dən 4 çıxırıq. 20. Beşinci. Beşi hansı ədədə vursaq 20 olar. 20 böl 5, 4. Daha sonra 6. 14'ten hansı ədədi çıxıb ki 4 alınıb? 14 çıxıb 4, 10. Ve 5. sonuncu 5 vur 2 son. Yani 5 hansı ədədə vursun? 10 olar. 10'u 5'e bölürük. Düzgün cevap 2'dir. Bəli. Super. Burada səhv cevap yok idi. Yazılan cevapların hamısı düzdür. Valla. Mik için Talıbovla başlayıb. Miqdə bu il yəqin ki bilirsiniz də yenilikləri var. Adi kəsirlər, məsələn qarşıq ədədlər falan bilməlisiniz. Onluq kəsir, faiz, kub, kubo, düzbucaqlı paralelepiped, onların səthinin sahəsi, həcmi falan bilməlisiniz. Yəni keçən yox idi, bu il onları əlavə ediblər. Onlar da 5-ci sinif Namazov kitabında verilibdir. Onlar haqda çalışmalar var. Ama başlangıç kitabı zəhmət 4 talib olsun. Bir dəqiqə zəhmət olmasa müəllimlər kitabın üst səhifəsinə şəklini atacağım da qrupa. Narahat olmayın. Axşamınız xeyir müəllimə. Axşamınız xeyir. Bu əvvəlki namaz Talıbovla indiki Talıbovun içində dəyişikliklər var, yoxsa yenidən nəşr ediblər? 2023 nəşrdə bəzi mövzulardadır, bəzi mövzularda. Bir de 7 dənə ümumi sınaq gəlibdir. Yəni, əgər köhnə nəşr varsa, ehtiyac yoxdur. Ala bilirsinizsə, əla, yedirəm. Mövzularda çox az dəyişiklik var. Əsas 7 dənə ümumi sınaq var ki, çox yaxşı sınaqlardır. Ya, o 7 dənə sınaq üçün də hiç təzə kitab almamıza ehtiyac yoxdur. Zamanla işlədikcə, mən də şəkilini çəkib, ya kimdəsə varsa, ya mən özüm, qrupa şəkilini çəkib atarım, oradan da işləyə bilərsiniz. Deməli Sınır bu köhnəsi Talıbovdan olsun. əlavə Ələzov'da işləyirdik də, əvvəl Ələzov işləyirdik. İndi de Ələzov'dan düşür yoxsa düşmür? Yani Nədir sizdə? kilidi MİQ üçün bəli. olmuram. Sertifikasiya üçün Yani ehtiyac Miktun. yoxdur Ələzova. Miktun Ələzov'u, bir de Talıbov'u. Ələzov, Palubov, Namazov 5. MİQ üçün kitablarımız çoxdur. Amma sertifikasiya üçün ehtiyac yoxdur. O qədər dərinə getməyə ehtiyac yoxdur. Yox, Miktun istəyirdim əlmə. Aha, MİQ üçün ha çox işləməlisiniz. Bir də çalışın sınaqlar çox işləyin. 41-ci testi işləyin, 41-ci tənliyə zəhmət olmasa baxın. Bizim 2 dəqiqə vaxtımız qalıb. 2 dəqiqədən sonra Zoom bitir. 10 dəqiqəlik ara. 10 dəqiqədən sonra yenidən link atacağım qrupa. Yəni ders davam eləyəcək. Çünki yerdə qalan tənlikləri də izah etdim ki, demişdim ki, ders bitəndən sonra 15 dənə tənlikdən ibarət sınaq atacağım. Və sınağım daha tez və düzgün, daha çox yüksək bal toplayan 20 müdavim üçün 20 şagird, 20 müdavim, 20 müəllim fərq yoxdur, sertifikat düşünmüşük. Ona görə mən bütün izahları verim ki, sonra deməyin ki, sınaqda belə sual var idi, siz izah eləmədiniz. 41-ci testə baxın, zəhmət olmasa tənliyə 41-də. Bu dersin şualları, bu şualların PDF'si. Kitabın PDF'i deyirsiniz, atarım.
145.